Bak bak bu bak görürsün qarın içində bak bu Ural Kamazıdır. Ve qarın hündürlüğüne bakın kənarda. Bak o qarda bir dənə uçqun olsa o Kamaz o qarın altında qalacaq. Buradan bakın buradan Kəlbəcərə gedən əskərə 600 manat verilir. Bakın bak buradan 600 ve ben buradan tələb eləyəndə ki bu əskərə 600 manat yox 1600 manat ver. Kimsə bunu populizm adlandırırsa bu həmin adamın psixoloji problemindən xəbər verir. Arkadaş mənim əskərim qarın içində boyu hündürlükdə qarın içində qalırsa və 650 manat 700 manat maaş alırsa və mən onun artırılmasını tələb eləyirəmsə bu populizm deyil. Bəsdir də Azərbaycan kul oğlanlar cəmiyyəti deyil. Azərbaycanı bəyənmədiyiniz bax elə bizim kimlər, əlilər, vəllər, pirvəllər, o tində oturan uşaqlardan tutun da TikTok'a girən uşaqlar, Facebook uşaqlar, onlar da Azərbaycan, biz Azərbaycan. Və həmin o baxın o şəhidlərin böyük əksəriyyətinə baxın, şəhidlərin böyük əksəriyyətinə baxsa bu çayxana uşaqlardır. Həmin o çayxana uşaqları getdilər, canını qoydular, fəda elədilər bu vətən millət uğrunda. Həmin o çayxana uşaqları idi 89-da tankın qabağına gedənlər. Düzdür ya yox. Yəni ona görə biz mən fəxr eləyirəm millətimdən, qürur duyuram millətimdən və o millətin nümayəndəsi olduğumla da fəxr eləyirəm. Onların sözcüsü olduğumla da fəxr eləyirəm. Onların yolda eşq olsun bəy, düz dedin, düz cırdın onların ağzını məsələn deməyinlə də fəxr eləyirəm. Biziz, mən millətimi də sevirəm, xalqımı da sevirəm, o hər bir fərdini də sevirəm. Ramil Səfərovundan tutun da o bir məşhur şey var. Nə qədər sual et, soğa soğa gedirsə, ona qədər sev. Vallahi yenə deyirəm, bizim vətəndaşdır. Mən o ən aşağısından, o polisdə İBS-indən tutulmuş da o dələduzuna qədər gördüm. Bütün Azərbaycan vətəndaşlarını sevirəm. El oğullarımı, el qızlarımı sevirəm mən. Və bu millətdən biriyəm. Bax, bəzələr deyir, qışqıra-qışqıra danışır. Qışqıra-qışqıra danışmıram. Yana-yana danışıram. Bunun adı yana-yana danışmaqdır. Bunun adı hiss eləyə danışmaqdır. Yəni, mən bugün, baxın, mənə bir qaçqın müraciət edirsə, bax, qoyun adını da deyim, burada yazmışam, deyim, eşitsin. Füzuli Rayon İcra Hakimiyyəti kimdir bilmirəm. Al-Aliyev kimdirsə. Al müəllim. Zeynalov Elgün var, Füzuli qaçqınıdır, Yasamalda zirzəmidə qalır. Mən təxr edirəm ki, bax, bu Zeynalov Elgün mənə müraciət edir ki, bəy, bu icra hakimiyyətində mənə ev versin, qalmışam padvalda. Arkadaş, ver de evini bunu. Bax, bununla fəxr edirəm. Mən fəxr edirəm ki, bugün Azərbaycan xalqı, vətəndaşları, məsələn, gəlirlər bizə ta ev problemindən tutmuş torpaq probleminə qədər, uşaq pulu probleminə qədər, nəm tələbələr gəlir təhsil haqqı probleminə qədər. Biz deyirik ki, tələbələrin təhsil haqqısı dövlət tərəfindən ödənilsin. Bu populizmdir. Olsun populizm də. Bəs 1 milyarda avro oyunlar keçiriləndə, o 1 milyard ora tapılıb xərclənəndə, məsəl üçün dedi, indi hakimiyyət düşünür ki, bu düzdür. Mən düşünürəm, səhvdir. O 1 milyardı təhsilə yönləndirir. Neçə il insanların təhsil haqqı olardı? Bu populizm. Və yaxud da il ərzində bu formula 1-lərə xərclənən pullar, onlar keçirilsə uşaq puluna və ya təhsil haqqına bu populizm olmazdı.